təsəvvüzə gətirəm. Buradan da gedəndə, oradan gələndə də, Rusiya sərhəddində, Rusda pasporta baxırlar. Sevda xanım, Afrikadan, Kenyadan neynirdiniz? Yaxud soruşurlar, Braziliyada nə var idi? Siz nəyə görə Hindistandaydınız? Siz İndoneziyalardan gedib çıxmışdınız? Yəni, qoyurdu qabağını, mənim pasportuma baxırdılar. Çünki onlar üçün də maraqlıydı. Onlar yəni, belə, nətər deyim, maraqlanmır. Bəzləri bizi soruşurdular ki, siz nə işlə məşğulsunuz? Sözün bizi, mən nə işlə demirdim onlara, deyirdim, gəzməyə xoşlayıram. Doğrudan da gəzməyə xoşlayıram. Çünki əgər onları şirkət hesabı getmişəmsə, şirkətin konferanslarına getmişəmsə, mənim pasportumda şəxsi gəzintimim də var. Çünki bilirsiniz ki, fevralda mən qış burdesi olanda İranın cənubunda Kiş adasında dincəldim. Altdakı qış Vietnamda dincəldim. Onları öz şəxsi istirahətim idi. İndi burada isti olanda düzdür yolda da isti olduma. Amma ucqar bir kətdə azdan çoxdan gecə qalma diyalla yatası oldum. Yəni sərinliyə bildim. Amma şəxs olaraq istirahət eləmək bir ayrı şeydir. Onda həmin energetikanı almırsan, amma şirkət xətti ilə gedəndə o nə dər ki, Sovet dövrünün adamları onu qəşək bilirlər ki, pionir lagerlər olurdu, zaman artıq olurdu. İnsanlar öz həm fikirləri ilə bir arada ola bilirlər, olurlar. Həmin orada polni energetika almış olursan. Çünki mənim ilk konferansım Afina olubdu. Birinci dəfə mən konferansda Afinada olanda mənim gözüm kəlləmə çıxdı və mən daha düşündüm ki, Azərbaycanda yetərincə Oriflame və Oriflame'in imkanlarını təbliğ eləmirlər. Amma o vaxtı qızıl direktor kimi gedirdim. Amma indi menecer konferansı ki, 2015-dən üzvləri yaranıb menecer konferansı. Birinci menecer konferansına mənim komandamla da bir 10 nəfərlə getmişdik. O Misir idi, Şarm el-Şeyx. Yəni, çox möhtəşəm idi və ondan da göründü ki, şirkət heç menecer konferansında, yəni əslində razılaşaq ki, menecerlərin şirkətə verdiyi ilə top liderlərin, brilliantların, icraçı direktorların verdiyini deyil. Amma şirkət həmin servisi, həmin konfortu, həmin otel səviyyəsini, həmin yüksək səviyyəli istər qarşılanmanı, istər tədbirləri bunun hamısını eləyir. Niyə? Çünki nə tərki deyilir ki, uşaqlar bizim gələcəyimizdir, menecerlər də bu şirkətin gələcəyidir. Hələ bugün Oriflame sırasına qoşulmamış kəs qoşulursa, bilmək olmaz, bəlkə də Azərbaycan Oriflame-ində öz sözün, öz dəsti xəttin qoyan nömrə bir olacaq. Bəlkə də dünya səviyyəsində tanınan mövridi olacaq. Çünki bu biznesdə kimin nə vədə gəlməyə hazır olunur. İnsanlar var ki, çoxdan doğru fləyimdədilər, amma heç yerə getməyiblər. Yəni, insanın ha vaxt qoşulmağı azdır. Əsas insanın hansı iddia inandı, hansı ambisiya inandı, necə istəyir, nə qədərə istəyir. Və biz də artıq belə deyək, artıq burdayam. Hələ ki, sentyabrın 22-sindədir kruiz, o səfərə can buradayam. İnşallah ki, onlayn görüşlərimiz də olacaq, görüşmək istəyənlərlə canlı görüşlərimiz də olacaq. Hər birizə bu məqamı yetərincə dəyərləndirməyə tövsiyə edərdim. Bu konferans sizin həyatınızda çox dəyişiklər edəcək. Siz bircə dəfə Oriflame xəttdə bir konferansda olun və siz ondan sonra həyatı boz görməyəsiniz. Siz ondan sonra ümitsiz olmayasınız. Siz ondan sonra oy, bircə nabrana gedib çıxsaydım, bircə qubada olsaydım, ay bircə dəfə gedib kəmərdə ya Antalya'da dincəlsaydım, ay bircə dəfə Dubai'da olsaydım, bu şeyləri deməyəsiniz. Hər şey sizin üçün olacaq, dostlar.